Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Dilarə Əliyeva nəvəsi ilə bağlı paylaşım edib. Ola yazır ki, aktrisa qızının evladı ilə videosunu izləyiciləri ilə bölüşüb. Dilarə Əliyevanın paylaşdığı görüntüdə Banu ilə söhbətləşdiyi anlar yer alıb. Həmin görüntülər izləyicilərin marağına səbəb olub. Paylaşıma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Söz gedən görüntüləri təqdim edirik. Buyurun, izləyin.